Silla hər zaman olduğu kimi Real TV-nin efirində bizim Bar el verilişində görüşürük. Bu həftə ölkə daxilində neftin 75 dollar ətrafında çəryəyən edən qiymətlərindən geninə boluna xəbərlər vardı. Mənim gözlərim önündə isə nədənsə ən çox diqqətimi çəkən rəqəm 36 olub. Nədən? Bədənin də temperaturu 36-dır axı. COVID pandemiyası dünyaya yayılandan İnsanlar adət ediblər ki, bir qapalı məkana daxil olanda temperaturlarını distansiol ölçürlər və istər sistemə baxırsan ki, necədir? 36 görsək bir rahatlıq keçirirsən daxilində. İndinin 36-sı isə rahatlıq yox, təşviş göstəricisidir desəm, yəqin yanılmıram. Mavi ekrandan hava durumu ilə bağlı proqnozları seyr edəndə 36 dərəcə isti olacağı ilə bağlı xəbərlər fövqəladə hadisələrdən qorunmağa çağırışa bənzəyir. Bəlkə də bu temperatur göstəricisinə bizlər müəyyən mənada öyrəşmişik. Ancaq şimal yarımkürəsində bu isti təxşə sərinə alışmış insanların həyatına təsir etməyə baxır. Mavi yanacağın dəyərini də od qiymətinə yüksəldi. Kimə desən heç inanardı ki, qazın 1000 kubmetri Avropada 400 dollara qədər yüksələcək. Özü də qışda yox, yayda. Adam əvvəllər yatsa heç yuxusuna da girməzdi. Ancaq fərq fərqlığındadır ki, 2020-ci il bismillah edəndən bizlər fantastik görünən hadisələrin gerçəkləşdiyinin şahidi olmaqdayıq. Qazdan demişkən, xəzərin lütayında ilk qaz ölkəsi Özbəkistan olub. Hələ ötən əsrin 50-ci illərindən qaz çıxarıb və 60 ilə yaxın idi ki, qaz ixracatçısı kimi aç çıxartmışdı. Bu günlərdə məlum olub ki, bəs başlayıb qazu idxal etməyə. Özü də məlumatı Özbək nefti qaz açıqlamayıb, ona qaz satan Qazpromdan çıxıb xəbər. İş burasındadır ki, Özbəkistan özü də elə-belə qaz ölkəsi deyil ha. Türkmənistan səviyyəsində ya ondan çox qaz hasilatı olan bir ölkədir. Dənizin o tayındakı bizə ən yaxın qohumluğu şatan Türkmenistanın haqqında niyə məşğulluqla danışdım? Çünki bu həftə bu ölkənin başına da bir iş gəlib. Belə ki, Dünya Bankı Türkmenistanı özünün hazırladığı Qlobal İqtisadi Perspektivlər hesabatından çıxarıb. Buna səbəb kimi isə rəsmi Aşqabadın etibarlığı şübhədə oğuran makroiqtisadi məlumatların təqdim etməsi olur. Bundan əvvəl isə 2021-ci ilin aprelində Beynəlxalq Valyuta Fonduda Türkmenistanın rəsmi dövlət statistikasından istifadəsini dayandırdığını bəyan etmişdi. Çünki Türkmenistan nə qaz hasilatına dair məlumatları dərclədir, nə də daxili bazarda istehlak etdiyi qazın həcmlərini Qaz isə elektrik enerjisinin istehsalında xammal kimi işlənən ənənəvi enerji daşıyıcıları içərisində hazırda ən təmizidir, həlaklik təmizidir. Buna görə də növbəti 10 illiklərdə onun daha təmiz enerji ilə əvəzlənməsi gündəmdə olacaq. Biz də bir qaz hasilatçısı və ixracatçısı kimi buna hazırlaşırıq. Düzdür, hələ nəzəri baxımdan məsələləri savçuruk edirik. 2021-ci ildə dünyanın ən bahalı brendi sayılan Amazon korporasiyası isə təmiz enerji mənbələrindən istehsal edilən elektrik enerjisinin istehlakçısıdır və Şimali Amerika qitəsində ən iri şirkət olub. Şirkət elan edib ki, onun inkişaf strategiyasına uyğun olaraq bundan sonrakı illərdə ofislərində, anbarlarında və istehsal müəssisələrində tədricən artırmaqla 100% təmiz enerji istehlakçısına çevrilməkdir. Çox yaxşı məqsəd qoyublar qarşılarına. İstərdim ki, bizim Barel İnstudiyası da Azərbaycanın ilk şəkil iş meydançası olsun ki, özünə lazım olan bütün enerjini alternativ mənbələrdən yaranan işik hesabına reallaşdırsın. Hələlik keçid edək xəbər axınına. Görək yola saldığımız həftə ərzində neftimiz və qazımız ətrafında nə kimi yadda qalan hadisələr baş verir. 2021-ci ilin 3-cü rübində Bakı-Novorossiysk boru kəməri ilə 255 min ton Azərbaycan neftinin ixracı planlaşdırılır. Təsdiq edilmiş daşıma qrafikinə əsasən, Azərbaycan 2-ci rübü üçün Novorossiysk istiqamətində 330 min ton həcmində plan göstəricisinə qarşı iyul-sentyabr aylarında 255 min ton neft nəql edəcək. Qeyd edək ki, Socar və Transneft arasında 2021-ci ildə Bakı-Novorossiysk neft kəməri ilə 1 milyon ton neftin nəqli haqqında müqavilə bağlanıb. Azərbaycan 1997-ci ildən öz neftini Bakı-Novorossiysk kəməri ilə nəql edir. Azərbaycanda bu günlər iyun ayı üçün normadan yüksək sayılan isti hava şəraiti hökm sürür. Bəzi bölgələrdə havanın hərarəti 40 dərəcədən yüksək səviyyədə müşahidə edilir. Belə bir şəraitdə elektrik enerjisinə yüksək tələbat yaranır. Bəs 3 il əvvəl Azərbaycanda yaşanan enerji kollapsı təkrarlanma ehtimalı nə qədərdir? Bizim barədə Azərenerjidən verilən məlumata görə, ötən dövrlər ərzində istər ölkənin, istərsə də paytaxt Bakının elektrik enerji təchizatının etibarlığı və dayanıqlığını gücləndirmək üçün xeyli addımlar atılıb. Reabilitasiya proqramı çərçivəsində enerji sistemində təxirəsalmaz tədbirlərin həyata keçirilməsi, geniş miqyasda tikinti quraşdırma və yenidən qurma, təmir bərpa işlərinin aparılması nəticəsində ümumilikdə 12 elektrik stansiyası, 20-dən çox yarım stansiyada yenidən qurma, təmir bərpa əsaslı təmir işləri həyata keçirilib və bu istiqamətdə işlər davam etdirilir. Milli Majlisin bu gün keçirilən növbədənkənar iclasında enerji resurslarından səmərəli istifadə və enerji effektivliyi haqqında yeni qanun layihəsi müzakirəyə çıxarılıb. Bu qanun enerjinin istehsalı, saxlanması, ötürülməsi, paylanması, satışı və istehlaki sahəsində yaranan münasibətləri tənzimləyir və bu sahədə fəaliyyət göstərən dövlət orqanlarına, fiziki və hüquqi şəxslərə, o cümlədən son istehlakçılara şamil olunur. Yeni qanun layihəsi müzakirələrdən sonra səs verməyə qoyularaq ikinci onuşda qəbul edilib. Rolas aldığımız həftə ölkədə və dünyada enerji ilə bağlı o qədər maraqlı hadisələr olub ki, heç istəməzdim ki, hansısısa birisi üzərindən fiku tuta keçim. Çünki dünyada baş verənlərin Azərbaycanla təsirləri var. Odlar diyarımızın enerji bazarında baş verənlərin də qlobal bazara bu və ya digər şəkildə öz təsiri Ötən həftə Azərbaycan və Türkiyə arasında imzalanan Şuşa bəyannaməsi haqqında danışmışdıq. Onun enerji bölümünü təhlil etmişdik. Bu həftə isə Bakı bəyannaməsi qəbul edildi, ancaq daha əhatəli bir formada. Azərbaycan, Türkiyə, Türkmenistan, Qazaxıstan, Qırğızstan, Özbəkistan, Tacikistan, İran və Əfqanıstan kimi ölkələrin üzv olduqları iqtisadi əməkdaşlıq təşkilatı çərçivəsində Azərbaycanın ev sahibliyi ilə keçirilən iqtisadi əməkdaşlıq təşkilatının Energetika Nazirlərinin 4-cü iclasında qəbul edilən sənəd təşkilat üzvləri arasında xam neft, təbii qaz, neft kimya və neft məhsullarının təchizatı, elektrik enerjisi şəbəkələrinin yaradılması, regional elektrik enerjisi ticarəti Enerji səmərəliyi, təmiz enerjiya keçidin maliyyələşdirilməsi üzrə geniş əməkdaşlığı nəzərdə tutur. Bəyannamədə həmçinin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaşıl enerji imkanlarının olduğu və bu potensialdan istifadənin iqlim dəyişikliyinə qarşı mübarizəyə müsbət təsir edəcəyi xüsusi vurğulanaraq, üzv dövlətlərə və müvafiq beynəlxalq təşkilatlara Azərbaycanın yaşıl enerji konsepsiyasını dəstəkləməyə çağırış edilib. Tədbirdə çıxış edən Azərbaycan Energetika Naziri Pərviz Şahbazov iqtisadi əməkdaşlıq təşkilatı üzvlərinin nəzərinə çatdırıb ki, bu gün bölgədə yaranmış yeni reallıqlar təhlükəsizlik və sabitliyi möhkəmləndirəcək yeni layihələrlə təşkilat çərçivəsində enerjiyə daxil olmaqla geniş əməkdaşlığa yol açır. Onun sözlərinə görə, gələcəkdə təxminən 700 meqavatlıq bərpa olunan enerji layihələri üzrə planlaşdırılan hərraçlar, həmçinin Xəzər dənizinin külək Qarabağın isə zəngin külək, günəş və hidropotensialından birgə istifadə iqtisadi əməkdaşlıq təşkilatı daxilində enerji və iqtisadi əməkdaşlığı dərinləşdirə biləcək yeni imkanlardır. Xatırladaq ki, Energetika Nazirliyi 2023-cü ilədək Səudiyyə Ərəbistanının Aqua Power şirkəti ilə layihə gücü 240 meqavatlı külək elektrik stansiyası, Birləşmiş Ərəb Əmirliklərinın Masdar şirkəti ilə qoyuluş gücü 230 meqavat olan günəş elektrik stansiyasının tikintisini planlaşdırır. Bundan əlavə cari ildə Böyük Britaniyanın BP şirkəti ilə Şəngilan Cəbrayil zonasında 240 meqavat gücündə günəş elektrik stansiyasının tikinti layihəsinin qiymətləndirilməsi və həyata keçilməsi fəaliyyəti üzrə əməkdaşlığa dair icra müqaviləsi imzalanıb. 2021-ci ilin aprel ayında isə Energetika Nazirliyi ilə Beynəlxalq Maliyyə Korporasiyası arasında dənizdə külək enerjisi resurslarından istifadə üzrə əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Göründüyü kimi Azərbaycan alternativ enerji mənbələrindən elektrik enerjisi istehsalında çox şahəli bir iş aparır və məqsədi onun xüsusi çəkisinin ölkədə istehsal edilən elektrik enerjisinin payında artımdan ayrı olmaqdır. Çünki 2009-cu ildə ölkədə bu sahədə dövlət agentliyi yaradılsa da 12 ilə yaxın bir müddətdə hasil edilən nəticə qənaətbəxş deyil. Belə ki, Dövlət Statistika Komitəsinin son hesabatına əsasən 2021-ci ilin yanvar-may aylarında ölkədə 9 milyard 907,2 milyon kilovat saat əmtəlik elektrik enerjisi istehsal edilib. Bunun 92.9 faizi istilik elektrik stansiyalarında hasil edilib, yəni qazdan alınıb, 6.5 faizi su elektrik stansiyalarında hasil edilib, 0.6 faizi isə günəş və elektrik stansiyalarının payına düşüb. Hesabat dövründə külək enerjisinin hasilatı 14.1% azalıb. Çox maraqlı haldır. Çünki bu il istər qış olsun, istərsədə yaz yay Bakıda yaşayanlar küləkli günlərin nə qədər çoxaldığını müşahidə ediblər. Bununla belə ötən illə müqayisədə küləkdən alınan enerjiyə də kifayət qədər azalma var. Səbəbi isə ondadır ki, külək turbinləri güclü küləkdə təhlükəsizlik məqsədi ilə işləmirlər. Yəni güclü külək o demək deyil ki, daha çox enerji hasil edəcəksən güclü küləyin 3 metr saniyədən aşağı sürətdə olması arasında hasilatda faktiki elə bir fərq yoxdur, amma bununla belə Azərbaycan da dənizdəki küləyin enerjisinə böyük ümidlər bəslənilir. Dünya Bankı Azərbaycanın dənizdə külək enerjisinin inşafı üçün yol xəritəsi hazırladığını açıqlayıb. Bu barədə Dünya Bankının Bakı bürosunun rəhbəri Sara Mykalo bildirib. Hazırda külək enerjisinin potensialının qiymətləndirilməsi və onun ölkənin gələcək enerji gücündəki yerinin müəyyən edilməsi işində Azərbaycan hökumətinə kömək edərək bu araşdırma Azərbaycanın dənizdə külək enerjisinin inşafı üçün optimal yerlərin seçilməsinə yönəlib, deyə Dünya Bankı rəsmisi bildirib. Elə həftənin başlanması ilə şimal yarımkürəsinə kəskin istilər gətirən antisiklon daxil olması da yadda qalıb. İstər Avropada olsun, istər Rusiyada, istərsə də ABŞ-ın Teksas və Kaliforniya kimi ştatlarında cəhənnəm istiləri dövrü oldu. Heç təsəvvürünüzə gətirirsinizmi enerjiə olan tələbatın artımını? Kaliforniyanın bir neçə şəhərində sakinlərə hətta müraciət ediblər ki, elektrikdən qənayətlə istifadə edin. Başa düşürsünüz, nə isə almağa yetərincə pulu olan Amerikalı üçün komfortu qənayətə konvertasiya etmək nə deməkdir? Ona görə deyirəm ki, onların nələr çəkdiklərini bizlər çətin həzm edə bilərik. Həmin an Almaniyada isə elektrik istehsal etməyə təbii qaz çatmadığından müəyyən saatlarda, yəni pik zamanında hətta kömürdən də istifadə etməyə məcbur olublar. Avropada kömür şirkətlərinin səhmləri bu arada 20-25 faizədək artım da nümayiş etdirib. Nəticədə qazın qiymətləri Avropa bazarlarında 2013-cü ildən bəri olan rekord göstəriciyə qədər yüksəlib. Hollandiyadakı TTF hubunda 23 iyun tarixində Tədarük olunan qazın qiyməti 1000 kubmetr üçün 397 dollara qədər yüksəldi. İlin əvvəlindən spot bazarında qazın qiyməti 266 dollar artdı. Elə həmin gün Rusiyanın qaz nəhəngi Qazprom şirkəti Avropaya ixrac etdiyi qaz qiymətləri üzrə yeni proqnozunu açıqladı. Əgər ilin əvvəlində 2021-ci il üçün orta satış qiymətini 170 dollar proqnoz edirdisə, artıq Qazprom bunu 240 dollara qədər yüksəltdi. Qiymət niyə belə artdı? Avropa bazarındakı qaz qıtlığı yaşanır. Bir tərəfdən qış bu il çox sərt keçdi və proqnoz edildiyindən xeyli uzun çəkdi. Aprelin sonuna qədər bəzi Avropa ölkələri hələ də qış mövsümündən çıxa bilmemişdilər. Qaz infrastrukturu Avropa ixtisaslaşmış tərgəsinin məlumatına görə 22 iyun tarixinə etyatlar cari istehlakə yönəldildiyi üçün Anbarların doldurulma həcmi son bir ayın ən aşağı göstəricisinə düşmüşdü. Avropadakı yeraltı qaz anbarlarında mövcud ehtiyatların səviyyəsi 45.2%, yəni son 5 il üçün orta göstəricidən 14.5% aşağı olmuşdu. Maye qazın Asiya bazarlarındakı satış futuresləri isə daha da bahadır. Avqust ayında tədarük ediləcək LNG 1000 kubmetr ekvivalentində 443 dollara satılıb. Cənub Qaz təhilizi ilə Azərbaycan qazının Avropaya ixrac həcmləri artıq maksimum həddəyə yaxınlaşır. Layihənin səhmdarları üçün qaz bazarındakı vəziyyət indiyədək edə heç olmayan qədər çox uğurlu alınır. Bir tərəfdən Azərbaycanda artıq qaz həcmləri yaranıb, digər tərəfdən anbarlarda ehtiyatlar rekord dərəcədə az olduğundan və digər tədarükcülər Avropa Birliyi ölkələrinə qaz ixracını artıra bilmədiyindən Avropada qaza əlavə tələbat yaranıb. Avraziya Deyli agentliyinin məlumatına görə, 2021-ci ildə TAP ilə Avropaya Azərbaycan qazının orta gündəlik ixracı 13,7 milyon kubmetr təşkil etməli idi. Yəni illik 5 milyard kubmetr. Ancaq bu ilin əvvəlindən iyunun 16-sınaadək layihənin bir hissəsi olan TAP vasitəsilə 2,9 milyard kubmetr qaz ixrac edilib. Orta gündəlik tədarük həcmi isə 17,6 milyon kubmetr olub. Lakin hələ aprel ayının sonlarında qaz tədarükü gündəlik 20 milyon kubmetri aşıb. İyunda isə gündəlik ixraç təxminən 25 milyon kubmetr səviyyəsində qalmaqdadır. Tapın hazırki buraxıcılıq gücü isə 27,5 milyon kubmetrdir. Bu göstəriciyə görə illik 10 milyard kubmetr qaz nəql etmək mümkündür. Gündəlik Avropaya tədarük edilən 25 milyon kubmetr Xəzər qazının təxminən 21 milyon kubmetrini İtaliyaya çatdırılır. Avropadakı treyderlərin məlumatına əsasən, İtaliya Azərbaycandan əlavə qaz həcmləri almaqla qaz anbarlarının doldurulma səviyyəsini 62% -ə qədər artırıb. Rusiya qazının İtaliya ixracı isə son 4 ilin ən aşağı səviyyəsinə düşüb. Əgər 2018, 2019 və 2020-ci illərdə Avstriya vasitəsilə İtaliyaya günlük 84-88 milyon kubmetr təbii qaz ixrac edilirdisə, bu ilki göstəricisi 71 milyon kubmetrə bərabər olub. Necə deyirlər, İtaliya bazarındakı sağlam rəqabət nəticəsində Qazpromun mavi yanacağında oturan istehlakçıların bir hissəsi Azərbaycan qazına keçid edirlər və bu keçid heç də az həcmlərdən ibarət deyil. Hazırki ixrac templəri sonrakı aylarda da qorunub saxlanarsa, 2021-ci il üçün Azərbaycan qazının Avropa bazarında debütünü uğurlu saymaq olar. 8,5-9 milyard kubmetr. Azərbaycan qazının ixracına qiymətlərin yüksək olması da təsir göstərir. Belə ki, İtaliyanın PSV hubunda iyul ayı üzrə qaz tədarükünün qiyməti 1000 kubmetr üçün 320 ABŞ dollarından yüksəkdir. Baxın, burada diqqətinizi bir məqama çəkmək istəyirəm. Elə sən etməyin ki, Avropa bazarının uzun illərdir üçdə birinə sahib olan Rusiyadan qaz payı qopardmaq elə də asan məsələdir. Avropa artıq Gazprom Export şirkətini qəsdən Avropaya qaz ixrac həcmlərini bu il azaltmaqda günahlandırıb. Qərbim fikrincə ilin ortasına Rusiya qazının Avropa bazarına ixracı 20% -ə qədər azalə bilər. Qərb təhlilçiləri hesab edirlər ki, Moskva bilərəkdən belə addım atmaqla göstərmək istəyir ki, Şimal axını 2 layihəsi Avropanın enerji təhlükəsizliyi üçün nə qədər həyati əhəmiyyət kəsb edən vacib bir layihədir. İkinci bir tərəfdən hansısa məhsulun bazarda qıtlığı onun qiymətinin artımı deməkdir. Hazırda hər iki faktor Qazprom üçün sərfəlidir. Rusiya və Qərb arasında nə baş verirsə, bu onların öz işləridir əsas bir qaz istehsalçısı və ixracatçısı kimi Azərbaycanın maraqlarına xəralə gəlməsin Qeyd etmək lazımdır ki, qazın qiyməti enerji daşıyıcısı kimi klimatik faktorlarla sıx əlaqədə olsa da, ancaq neftə görünən və görünməz tellərlə bağlıdır. Buna görə də qaz bazarında yerini möhkəmlətmək istəyən Azərbaycan üçün neft qiymətləri vacib amildir. Bu həftə Brent markalı neftin qiymətləri 75-i aşdı və hətta 76 dollara da satılan partiya oldu. Onu bu zirvələrə gətirsəldən amillər arasında isə Qabış Energetika Nazirliyinin çərşənbə günü yayımlanan məlumatları önəm daşıyırdı. Ölkədə 18 iyun tarixinə bitən həftə neft ehtiyatları 7,61 milyon barel azalarak 459,06 milyon barel təşkil etdi. Trading Economics qeyd edir ki, xammal ehtiyatlarında azalma ardıcıl 5-ci həftə qeydə alınıb və aprel ayının son həftəsindən bəri ən yüksək göstəricidir. Bu arada benzin ehtiyatları da 2,93 milyon barel azalarak 240 milyon barel təşkil edib. Bəs orta perspektivdə yeyətdə hansı qiymətləri müşahidə edə bilərik. Çox güman ki, böyük ehtimalla Brent markalı neftin qiyməti 70 dollardan aşağı düşməyəcək. Çünki bazarda həddən ziyadə emosiya var. Özü də pozitiv ruhda olan neqativ əhval ruhiyyəni üstələyir. Treyderlərin diqqəti ABŞ və İran arasında nüvə anlaşmasını yenidən başlaması üçün yaxınlaşan 7-ci raund danışıqlara yönələcək. Yenilənmiş razılaşma Tehranə qarşı sanksiyaların ləğvinə və dünya bazarına neft axınının artmasına səbəb ola bilər. Bununla belə İran barellərinin neft bazarına qaytarılması qısa müddətli bir məsələ olmayacaq. Razılaşma bitməncə və bir sıra prosedur məsələlər həll olunub tapılmayınca bu baş verməyəcək. İkinci bir tərəfdən bu qiymətlərə bir həftə təsir edə bilər. Sonradan dünyada daha yaxşı iqtisadi nəticələr fonunda neft yenidən artım nümayişinə meylli olacaq. Təbii ki, OPEC+ Plus formatı da ona görə gündəmlidir ki, neft qiymətlərini nə şox yuxarı, nə də hansısa bir səviyyədən aşağı düşməyə imkan verməsin tənzimləməy mexanizmlərini işə salsın. Ona görə də BP şirkətinin baş direktoru Bernard Lunnin fikri maraqlıdır. Neftləhəngi rəhbəri bildirib ki, neft bazarındakı hazırki qiymət artımının yaxın illərdə davam etməsi ehtimalı böyükdür və şirkətin aktivlərini baha qiymətə sataraq həmin vəsaitləri bərpa olunan enerji mənbələrinə yönəldə biləcəyi də mümkündür. Burada isə mənə ayrılan vaxt bitir. Bizim Barrelin kollektivi yay tətilinə çıxdığından gələn həftə deyil Ağustos ayında görüşmek ümidiyle